komandamız Neftçi 2, Turan Tovuz 2'nin qonağı olacaq Əvəzedicilər Liqasının 8-ci turu çərçivəsində ötən gün. Bugün eyni o qələbəni bugün kollektivimizdən Neftçi 2-dən də gözləyirik. Komandaların heyətləri ilə tanış ola bilərik. Komandamızın heyəti bu cürdür. Qapını 95 nömrəli qolkiper Rəvan Kazımov qoruyur. 21. Daxil edəcəklər Şamil İmanzadə fitini səsləndirir və maç başlayır. Komandamıza uğurlar arzulayırıq. Dərhal sol cinaha ötürmək gəldi. 15 dəfə isə rəqib qaplarına yol tapmışıq. Bahadur Quliyev sağ cinahda topladı. Bahadur Quliyevdən ötürmə cərmə meydançasına zərbə endirilir və qol! Hesab açılır. Qarşılaşmanın birinci dəqiqəsinin tamamında Bərəqə ilə meydandan qovulmuşdu. Xeyli tənqid olundu. Bugün onun cəzası başa çatır. Meydana qayıdışını, oyuna qayıdışını qolla qeyd eləyir Rüfət Abbasov. Sağ cinahda Bahadur Quliyev aktivinə asist yazır. Rüfət isə dəqiq bir toxunuşla oyunun ilk dəqiqəsində. Bahadur oradadılar, ötürmə cərmə meydançasına. Başla zərbə və top qapıdan keçir. 2-0. 2-0 qol kimin adına yazılacaq? Yəqin ki David Orucovun. Babayev həm də David Orucovu. Təkrarını izləyək. Başla zərbəni Hüseyin Babayev endirdi. Top. Bəli, dirəkdən qayıdır David Orucov. Bu zərbəni tamamlayır. Ağadadaş Salyanski, ondan daha bir ötürmə sol cinaha. Həbib İsmailov, Həbib İsmailov ötürmə edəcəyimi cərmə meydançasına Həbibdən ötürmə. Ağadadaş Salyanski və 3-0. Ağadadaşla fərqlənir 34-cü dəqiqədə. Rəqib qapısına yol tapdı Ağadadaş Salyanski. Ötürmə müəllifi Həbib İsmailovdur. Komandamızın hücumçusu fərqlənir. Vuraraq uzaqlaşdırırlar. İndi Bahadur Quliyev topu alır. Ötürməsi Fərid Yusifli. Fərid sağ cinahda boşluq var. Oranı gördü. Həbib İsmailov irəliyir. Özü zərbə endirə bilər. Həbib İsmailov və 4-0. Həbib İsmailov 3-cü qolun asistini etmişdi. 4-cü qolun müəllifi oldu. Yenə də rəqib müdafiədən çıxmağa çalışarkən topu aldıq. Fərid Yusifli bu dəfə asist onun adına yazılır. Fərqlənsə Həbib İsmailovdur. 4-0. Bu görüşdə fərqlənəcəyini təbii burada hər kəsi çaşdırmağa çalışdı İsmail Zülfüqarlı. Amma düşündüyünü istədiyi kimi eləyə bilmədi. İndi burada top qalır komandamızda. İbrahim Novruzov, İbrahim və bu da 5-ci qol. 5-0. İbrahim Novruzov da fərqlənir. Artıq neçənci dəfədir ki, özü mərkəzdə topu alırdı. Komandamızın hətta 4-cü qolu da belə. İsmail Zülfüqarlı, İsmail ötürməsi Ağadadaş istiqamətində əla alınır. Ağadadaş Salyanski, Ağadadaşın ötürməsi sol cinaha Murad Məmmədov. Murad özü zərbə endirir. Məmmədov 6-0. Murad Məmmədov 64-cü dəqiqədə. Ağadadaş Salyanski burada özü zərbə endirə bilərdi, amma Elton Əlibəyli, yenidən Aşkın Abazarov daha bir cəhd. Ağadadaş Salyanski başla indirir. Qapıya zərbə və 7-0. 7-0 Samir Həsənov fərqlənir. Hesabı 7-0 edir. Ağadadaş Salyanski isə Fərid Yusifli topu alırıq. Turan Vəlizadə. Turan Vəlizadə özü irəliyir. Turan özü zərbə indirir. Qapıcı yenə topu dəf edir. Ağadadaş Salyanski. Ağadadaş Salyanski. Salyanskinin ötürməsi Murad Məmmədov 8-0. Murad Məmmədov 8-0 edir hesabı. Və dubl edir. 88-ci dəqiqə. Və artıq Neftçi 2 bu mövsümdə bir qarşılaşmada ən çox qol vuran kollektiv olur. Ağadadaş Salyanski isə səhv etmirəmsə ikinci asisti idi. Öz irəliyir, ötürməsi dəqiq deyil, Zülfüqarlı. Variantlar çox idi. Və hakim 90-cı dəqiqə tamam olan kimi qarşılaşmanı yekunlaşdırır Şamil İmanzadə. Komandamız